Azərbaycan ordusunun keçirdiyi qisas əməliyyatından sonra Rusiya sülhəramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində o cümlədən dövlət sərhədində nisbi sakitlikdir. Bu barədə Müdafiə Nazirliyi nd bildirilib. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Laçın dəhlisinə alternativ yolun tikintisi yazda bitəcək. Tikinti başlayıb, texnika işləyir, yol çəkilir. Bunu Ermənistanın ərazi idarəetməsi və infrastruktur naziri Qinil Sanosyan bildirib. Biz onu 3 hissəyə bölmüşük və fəal işləyirik, o əlavə edib. Qeyd edək ki, Erməni silahlı dəstələri 1992-ci il may ayının 18-də Laçını işğal etmişdilər. 2020-ci il sentyabrın 27-sində başlayan və 44 gün davam edən vətən mübarisəsinin nəticəsində Laçın bir neçə kənd işğaldan azad olun. Olunub. Azərbaycan prezidenti İlham Əliyev, Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyanın 2020-ci il noyabrın 10-da imzaladıkları bəyanat əsasən Laçın dekabrın 1-də Azərbaycana qaytarılıb, lakin Laçın şəhəri və bir neçə yaşayış məntəqəsi dəhlizə düşdüyü üçün Rusiya sülh məramlılarının müvəqqəti nəzarəti altında qalıb. Azərbaycan hökuməti Laçının mərkəzindən yan keçən yeni yol çəkib. Yeni avtomobil yolunun uzunluğu 32 kilometr təşkil edir. Yeni yol dəhliz kimi istifadə olunacaq. Bundan sonra Laçın şəhəri Azərbaycan ordusunun nəzarətinə keçəcək.